Bu yıl Ağustos'un 1'ine Azerbaycan iktisadiyatında muzla çalışan işçilerin sayı öten ilin aynı dövrü ile mukayesede 4,6% artarak 1613,8 min nefer olup. Big Az haber verir ki, bu barədə Dövlət Statistika Komitəsinə istinadən xəbər verir. Məlumata görə onlardan 902,4 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 711,4 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib. Muzla işləyənlərin 20,5% təhsil, 18% ticarət, nəqliyyat vasitələrinin təmiri, 13,2% sənaye, 8,3% əhaliyə, səhiyyə və sosial xidmətlərinin göstərilməsi, 7,5 tikinti, 6,9% dövlət idarə etməsi və müdafiə sosial təminat, 4,6% nəqliyyat və anbar təsərrüfatı, 3,4% peşə, elmi və texniki fəaliyyət, 3,3% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 1,7% maliyyə və sığorta fəaliyyəti, 12,6% isə iqtisadiyyatın digər sahələrində məşğul olublar.